Hacıyev Elgün 2009-dan telefon işindəyəm. Yəni ilk işimi təmirdən başlamışam. Təxmini 1 il, 2 il təmiz işimi işləmişəm və sonra özümə dükan götürmüşəm. Orada həm təmir eləmişəm, həm də satış eləmişəm. Müəyyən vaxtdan sonra təmirlə satışı bir yerdə elə bilmədiyim üçün keçdim sırf satışa. 4-5 il bir dükanda fəaliyyət göstərdim. Dükanın balaca olduğu üçün işləmək çətin oldu. Yəni malı rahat düzmək, təqdim eləmək. Ondan sonra başqa bir dükana keçdim. Çətinliklər də olur təbii ki. Əsasən deyərdim dolların oynaması ilə əlaqədar bizdə çox problem oldu. 1 ilə yaxın iş bərbad hala düşdü. Alışlar zəiflədi. Təbii ki, malların dəyəri qalxdığı üçün müştərilər ala bilmirdi. 10 manatlıq şeyi 15 manat satırdıq. 1 il durğunluq oldu. Güclü ziyanlar dəydi, amma şükür Allaha ki, keçirdik bu mərhələni. Yox, konturda buradan ala bilərsən köşkdən. Qapını bağlayayım. Malları əsasən yəni böyük toptan dükanlardan alırıq. Çünki özümüz gətirmək sərf eləmir. Dövriyyə nə qədər böyük olmalıdır ki, sən malı özün gətirəsən, sərf eləsən. Burada gömrük haqqı var, əlavə rəsodlar var. Onun üçün sərf eləmir. Yəni böyük toptan dükanlardan alıb gətirib vururuq. Tural İlyaslı 17-18 yaşım olardı. Harasa 2012-2013-cü illər olardı. Bu telefon sahəsində daha çox telefon ustalığına daha çox marağım artmışdı. Tanış usta var idi. Gəldim onun yanına. Elə onun əlində baxaraq ustalığı yavaş-yavaş mənimsədim. İstədim özümə bir balaca obyekt, balaca bir yer götürüm. Usta kimi başlayım işləməyə. Əgər bu sahədə yaxşı ustasansa, müştəri axtarmayacaqsan. Çünki sən bu sahəni bacarırsansa, sən əgər bu sahədə az da olsa az qazanmısansa, onlar gəlib səni tapacaq. Aqil 10 manata iş görürsə, Tural misal üçün bu işi 20 manata görür. Mən Turala müraciət etməliyəm. Çünki Turalın yanına gedən müştərilər hamısı danışır ki, problem yaratmır telefonda. Telefonu ona verəndə biz güvənib veririk və Turalın adında istər-istəməz şəhərin o biri başında, bu başında dost, tanış, onlar bunu eşidərək bilir. Həqiqətən də bu sahədə super işləyir, ad qazanır. Çoxdan fikirləşir ki, dükan açdım. 1 aya 2 aya xeyrimi götürürüm, amma elə deyil. Açan kimi xeyrini düşünməməlisən. Keyfiyyətin üçün işləməlisən ki, yəni müştərilər sənin dükanı tanısın, inansın, yəni malın keyfiyyətinə əmin olsunlar. Bunun üçün nə zaman lazımdır? 1 ildə ola bilər, 2 ildə ola bilər. Yəni, keyfiyyətə işləsəz, istəyinizi əldə edəcəksiniz. Əvvəllər telefon işi elədi ki, insanlar telefonları çox tanımırdı. Yəni texnologiya çox açıq deyildilər də. İndiki kimi sensorlu telefonlar yox idi. Ön-arxa kameralı telefonlar yox idi. Əsasən deyərim o vaxtın bərkidən telefonlarından Sony, Nokialar olub. İndi deyərim daha çox tələbat var. Məsələn, bir evdə 5 nəfərdən 2-sinə telefon var idisə ailədə. İndi 5 nəfərdən 5-ində də telefon var. Balacadan böyüyə qədər. Hər kəs telefon istifadə edir. İnsanlar telefonsuz təsəvvür eləmək deyərim mümkünsüzdür. Dükan açmaq üçün baxır şəhərdəki dükanın mövqeyinə. Şəhər mərkəzində sən əgər icarəyə götürmək istəyirsənsə, 10 minə də obyekt var, 20 minə də var, 100 minə də var. Burada belə bir şey var. Əgər mən müştəri yığa biləcəmsə, burada müştərilərin sayı çox olacaqsa, mən ondan narazı deyiləm. 1500 manata arenda verirəm. Əlimdə olan 10 mindir, 20 mindir, mala vuraram. Mağaza boş görünməz. Onda müştəri də razı qalacaq ki, mağazasında mən nə istəyirəmsə tapa bilirəm. Məsələ budur. Düzdür, şəhərdə 10 minlik obyekt götürərsən, amma əldə olan qalan pul 2000, 3000 pul qalır. Az mal vuracaqsan. Elə insan var, qoyduğu pulu 6 ayda çıxardır. Elə insan var ki, qoyduğu pulu 1 ilə çıxardır. Elə insan var 2 ilə, 3 ilə belə. Ətrafında olan telefon mağazalarla rəqabətdə olmalısan. Çünki onlarla rəqabətdə olanda müştərilər cəlb edirsən və yaxud da biraz malları bir balaca aşağı ucuz da verə bilərsən ki, müştərinin sayısını çoxalda bilərsən. İnsanlar var ki, işləyə bilmir. Ardasa 4 ay, 4-5 ay belə açır mağazanı, sonra 4-5 aydan sonra mağazanı bağlayır. Bizim dükan Qaraqaya metrosuna yaxın yerləşdiyi üçün əsasən burada yol üstü müştərilərimiz də olur. Yaşayış sahəsi olduğu üçün yaşayanlara xidmət göstəririk. Təzə telefon dükanı açanlara o məsləhət görərdim ki, yəni telefon alışı satışı zamanı diqqət eləsinlər. Çünki
indiki dövrdə telefon oğurluqları çox olur. Yəni sənədsiz almasınlar, alarkən aldığı adamlara diqqət eləsinlər, baş ağrıları olmasın, əlavə problemlər olmasın, müştəri itirə bilərlər. İnam vacib məsələdir mənim fikrimcə. İnamı itirməsinlər də. Düz hər kəs təzə telefon işlətmək istəyir, amma ki, təzə telefonların qiyməti baha olduğu üçün, məsəl üçün də 600 manatlıq təzə telefonu işləmişin 300 manat ala bilirlər, 350 manat ala bilirlər. Onun üçün işləmiş telefonlara deyərim daha çox tələbat var. Çünki hər kəsin büdcəsi uyğun deyil təzə telefon almaq üçün. Elə təbəqə var ki, onlar ancaq təzə ilə işləyirlər, təzə satıb ala bilirlər. İşləmişlərlə daha çox alış-satış eləmək olur. Gün ərzində mağazaya 50-60 nəfər gəlirsə, bunların hardasa 28-30 nəfər belə real aldı da. Gündəlik bir nəfərin üzərinə düşən gəlir hardasa 10-12 manat olur. Obyektin icarəsində mən hardasa 1500 manat pul verirəm. Bundan əlavə bunun işçi pulusu var, bunun xadimə pulu var. Yerdə qalan gəlirin də 20% xalis öz gəlirim. Günlük təxmini 40-50 müştəri gəlir, yəni gəliş-gedişidir. Amma real müştərilər olur 8, 10, 12, yəni sırf alan müştərilər deyərdim. Müştəri başına düşür 10 manat, 8 manat, 12 manat belə. Aylıq çıxarımız, yəni bunun vergisi var, işıq pulusu var, sosialı var, işçi pulu var, əlavə xarab olan mallar var, yəni bu itkiyə gedən şeylərdir də. 1500 falan çıxır. Bizim işdə gəlirin 20% xeyirdir. Siz də pul qazanma yollarını axtarırsınız. O zaman YouTube'da Pul Harada kanalına abunə olmağı unutmayın.